Yenə eyni saatda, eyni vaxtda mən doktorlar olun təqdimatında tibnamə efirdədir. Tibdə səbəbi bilinməyən qırmızı qur deşinəyi xəstəliyi. Bu xəstəlik vaxtında müalicə olunmasa, insanın məhvinə gətirib çıxara bilər. Problemin həllindən Apifitoterapiya Mərkəzinin mütəxəssisləri, fitoterapevt Elnur Eldaroğlu və revmatoloq İlqar Məmmədov danışacaqlar. Təbii üsullarla müalicəsindən arı məhsulları üzrə mütəxəssis İlham Atakişiyev, qidalama və həyat tərzindən dietoloq Lalə Cəfərli məlumat verəcəklər. Xəstəliyin yarada biləcəyi psixoloji problemlərə isə həkim-psixoterapevt Əli Nağıyev aydınlıq gətirəcək. Diqqətiniz bizdə olsun. Təbii üsullara üstünlük verənlər, tibnamə verilişini izləməyi unutmayın.